Ali Bayramov küçəsindəyəm. Məşədi Hacılıq deyilən məscidin üstünə gedən küçəyə. Burada Minayə xalanın çörək butkası. Daxil oluram. Burada Minayə xalanın çörək butkası. Bax burada. Bax burada. Burada nə var idi? Bu tində də uçub tökülüb hər şey. Bura ev idi. Minayə xalanın elə ev idi. Hovuz da yəqin onlarındır. Deyə ha. Yox, hovuz mən bilən şərqiyə vardı. Onların o, qonşuları. Hə, qonşuları. Əli Bayramlıya baxırdı onların hepsi. Bura bilirsiniz kimin evidir? Futbolist var deyir, Ramiz, Qıdan. Ağdamın trineri dolu. Qıdan eşitmişəm. Bak Qıdan gelin evidir bura. Bu ev? Hə. Bu ev deyəndə ev yoxdur, nə ilə belə. Yəni buradakı Bəli, dağıntının bura. Yerindəki ev. Hə. Hə, qaqa. Eşit, Məşət Hacılığı çək. Burada bir köhnə kərpic ev var. Bura taksi şoförü Ramiz gəlin evi. Bu kərpic ev? Bəli. Bu yox, bu yox. Dey bax o ev. Arxa tərəfdəki. Hə, arxa tərəf. Bu ev mən biləyim. Ya bu evdi, ya bundan sonraki. Oxuyan Hafız kimin evidir. Əzan dedi, gəldi. Hə, hə, hə. Hafiz Sədrizadə, xanəndə Hafiz. Müştehidzadənin oğlu. Bəli, Məhəmməd Ağa Müştehidzadənin oğlu. O tərəfdən, məscid tərəfdən üzvəri gələndə görünürdü o ev. O ev burada gəlir. Natı gəlir. Onlar kimdilər? O natı belə ki, ortalıq uşağıdır, karburator işləyirdi. Atasının adı Buruzu idi. Böyük emallı qazan. Bu qazanlardan hər evdə var idi. Şoraba qazanı idi. Şoraba da qoyurdular. Böyük ailələr çörək də saxlayırdı. Əsas şoraba qazanı deyirdilər.
küçə gəlirdi düz çəpinə. Məscidin üstünə. Balaca bir hasar qalıb. Hətta köhnə işıq dirəyi də qalıb burada. Bu çökək yer qobudur. Bu arılar, milçəklər məni bir tər elədi. Bu evin divarındakı belə bir qəhvəyi rəngdə lövhə kimi sanki ora nəsə hörülübmüş, çıxarılıbmı, yoxsa elə bura belə olubmu? Bax, bu evin o tərəfdə ağacın arxasında qalan divar da elədir və bundan çox asanlıqla bilmək olar ki, bura kimin evidir. Mən məscid tərəfdən gələndə, buranı çəkəndə, bax, yalnız bu ev görünürdü, bir də digər bir ev görünürdü. O böyük, orada bir böyük boru görünür. O borudan bu yana yolu yoxdur. Daha doğrusu, qobunun üstüdür də, dərinlikdir, yer yoxdur. Keçə bilməmişdim, amma indi əks tərəfdən gəlmişəm. Tərəfinə bu küçənin gəldim. İndi gedim sol tərəfinə. Elə bil Mirzə Fətəli Axundovdan Əli Bayramova dönəndə biz bu küçənin sağına döndük. İndi sol tərəfinə gedəcəyik. Nə idi bu küçənin adı? Heydər Hüseyev deyildimi? Belə xalq arasında məşədacılıq deyirdilər, amma mən biləm bu Heydər Hüseyev küçəsinin davamı idi. O küçə belə bir çəp küçə idi. Biz tərəfdən başlayırdı, sonra diaqonal şəklində gəlirdi, çıxırdı bura. Əgər səhv deyirəmsə, səhvimi düzəldim, xahiş edirəm.
çıxdım Əli Bayramova. İndi bu küçənin digər tərəfinə keçirəm. Digər tərəfdə birinci ev kimindirsə, çox hissəsi dağılıb. O uzaqdan bir, uzaqdan deyəndə ki, o evlərin arxasında bir çox hündür çay daşından dikilmiş hasar var. O nədir? Bilmirəm. Bu ərazidə yaşamış qonşular bilirlərsə yazsınlar, xahiş edirəm. Burada hamam olub deyəsən. Baxın, kafelləri görünür ağ rəngdə. Üzbəüzdəki ev. Belə bir ev var. Bu küçədən mənə şəkil göndərmişdilər, Musanın evi. Bax, o şəkilə görə bu ev, o ev ya budur, ya bunun yanındakıdır. Nəvəsi göndərmişdi mənə onun şəklini. Mənə elə gəlir ki, bu evdir. Nar tikilişindən, divarının enindən görünür ki, köhnə evlərdir, qədim evlərdir. Bu küçəni, bu başı çıxmalıdır Süleyman Sani Axundova məntiqlə. Amma çıxmır, burada yol itir. Dağıntıda çoxdur. Qarşıda da bir mina işarəsi görürəm. Ümumiyyətlə, baxın, yol da yoxdur. Dağıntı kölküz. Ona görə də buradan oyana getməyəcəm. Düz yolundan geri qayıdacağım.
Güneş düşür, bəzən nə çəkdiyimi heç görə bilmirəm. Qüsura baxmayın, əgər nəsə görünmürsə, nəsə fokussuzdur, aydın deyilsə və yaxud günəşin istiqamətinə görə qaranlıqdırsa. Əssalam, qayıtdım, çatdım Əli Bayramova. Burada narlıqdır. İçəridə bir dənə ev olub. Mədət əmini. Oğlu da Arzuman deyirsən, hə? Arzumandır, ədişdir. Burada şərqiyə girin evi idi. Bax, erməni adıdır. Aram. Aram, o da Agor. Agar. Bax, bu da erməni adıdır. 2017-2019. Bu yəqin əskərlikdə olubdur. Kirli. Var deniz. Aram var deniz. Aramın üstündən də qırmızı ilə bizimkilər Azey yazıblar. Bu qalıqları qalan evdir, Mədət Əminin evi. Mədət Əminin evi, bax buradır. Mən də ilə maşını verim bura, buradan da. Belə dağıntıdır, girə bilmirəm içəri.